De kimse koronavirus əlamətini özünde hiss edirsə və yaxud narahatdırsa, özünü pis hiss edir, zökən olub, amma elə bilir ki, koronavirusdur və yaxud gerçəkdən də ola bilər ki, yəni bu xəstəliyə yoluxsun. Bu barədə həmən yəni evdən çıxıb hansısa tibb müəssisəsinə getməyə ehtiyac yoxdur. Elə evdə olduğu müddətdə həmən zəng edib təcili yardıma müraciət edə bilər və bunun üçün xüsusi qüvvələr səfərbər edilibdir. Təcili yardım əməkdaşları koronavirus simptomlarının müşahidə olunduğu şəxslərə, yəni şəxslərin yerindəcə müayinəsini edəcəklər və laboratoriya şəraitində təhlil edilib qərar veriləcək və sonra da yəqin ki, onun təxliyəsi demək həyata keçiriləcək. Yəni, operativ reaksiya veriləcək buna. Bax, xəbərimiz bu barədədir, sürətimiz də var deyəsən bununla bağlı. Özündə koronavirus simptomları hiss eləyən şəxslər evinə təcili yardım həkimlərinə çağıra bilərlər. Bunu Tibbi Ərazi Bölmələri İdarə Etmə Birliyinin şöbə müdürü Yaqut Qarayeva Xəzər Xəbəri açıqlamasında bildirib. Ünvana gələn təcili yardım əməkdaşları tərəfindən koronavirus simptomları müşahidə olunduğu şəxslərdən yaxma götürüləcək və laboratoriya şəraitdə analizlərə baxılacaq. Hər kəs analiz olunmayacaq. Sadəcə simptomları müşahidə olunduğu şəxslərdən yaxma götürüləcək və laboratoriya şəraitində analizə baxılacaq. Özündə xəstəlik əlamətləri hiss edən şəxslər heç bir halda tibb müəssisəsinə getməməlidir. Həmin şəxs və ya şəxslər evdən çıxmamalı, Bakı daxili 103, Bakıdan kənarı isə 113 təcili tibbi yardım nömrələrinə zəng vurmalıdır. Koronavirusun əlamətlərindən danışan həkim Hüseyin Ağa Qurbanov isə deyir ki, özündə hərarət, öskürək kimi simptomlar hiss eləyən şəxslər mütləq həkimə müraciət etməlidir. Koronavirusun ilkin əlamətləri, subferbi temperatur, ola bilsin yüksək temperatur olsun, oynaq ağrıları, əzəl ağrıları, baş ağrıları, ürək bulanma, boğaz ağrıları, öskürək belə əlamətlərinə yarana bilər, qala bilər. Ola bilsin bu həmin simptomlar adi qripdə də keçə bilsin. Və əlamətlər özün bir üzəmirsin. Öz başlarına malicə aparmasına, bir də görsən səhvənliti karışıqlardan istifadə edirlər, temperaturların aşağı düşür, xəstərin gedişatı itir, təcili yardım çağırsınlar, sahə həkimlərinə müraciət eləsinlər. Əgər adi qripdirsə, həkimlər onlara evə malicə, evə təyinat verilir. Hüseyin Ağa Qurbanov virustan maksimum qorunmaq yollarından da danışıb. Bildirib ki, insanlar psixoloji olaraq qorxmamalı, immunitet gücləndirici vasitələrdən istifadə etməlidirlər. Maksimum viruslardan qorunmaqdan ötəri gündəlik maya qəbulu, limonlu çay, ilıq şəkildə limon suyu qəbul eləmək, sonra immunostimulyator preparatlarından var da, Arbidol var, Ergoferon var, Aneferon var. Bu preparatlardan istifadə eləmək olar ki, virusları təsir edən, həm də orqanizmin immunitetini artıran preparatlardır. Qeyd edək ki, koronavirus testlərinin nəticəsi 6 saatdan 1-2 gün müddətinə müəyyənləşdirilir.